Avropa İnsan Hakları Məhkəməsinin Azərbaycanlı siyasətçi İlqar Məmmədovla bağlı qərarından 3 il ötür. Məhkəmə qərarında bildirib ki, Real Hərəkatının lideri məsəlkəməni tənqil etməsinə görə cəzalandırılıb. Avropa Şurasının müxtəlif qurumlarının dəfələrlə etdiyi çağırışlar isə nəticəsiz qalıb. Vətəndaş Əmrəliyi Platforması və Hüquqlar Uğrunda İdman Koalisiyasının üzvləri Avropa Şurası Nazirlər Komitəsini qərar yerinə yetirilmədiyinə görə onu yenidən Avropa Məhkəməsinə təqdim etməyə çağırırlar. Yanlış olaraq həbsə atılmış 4 ildən artıq bir müddəti həbsxanada keçirən bu hökumət tənqidçisi üçün ədalət təmin olunmalıdır. Eyni zamanda Avropa Şurasının regionda insan haqları və hüququn aliliyinin təminatçısı kimi rolu qorunmalıdır deyə bəyanatda deyilir. İlqar Məmmədov 2013-cü ilin yanvarında İsmailı'da kütləvi ixtişaşların təşkilində ittiham olunaraq 7 il azadlıqdan məhrum edilib. Avropa İnsan Hakları Məhkəməsi 2014-cü ilin mayında Məmmədovun azadlıq hüququ və təqsirsizlik prezumsiyasının pozulmasını tanıyıb. Avropa Məhkəməsi Azərbaycana qarşı daha bir neçə iş üzrə kommunikasiyaya başlayıb. Məlumatı Vəkil Fariz Namazlı yayıb. O, həmin işlərdən ikisi ilə özünün məşğul olduğunu deyib. İşlərdən biri jurnalist Seymur Həzi ilə bağlıdır. O, 2010-cu ilin mayın 15-də aksiya zamanı saxlanılıb və 7 gün inzibati həbs edilib. Həbsdə olduğu müddətdə işgəncəyə məruz qalıb. Həmin dövrdə işgəncələr əleyhinə komitənin sədri Elsin Behbudov onun yanında olsa da, Behbudov bu barədə susub. Seymur həbsdən çıxandan sonra Azadlıq qəzetində bununla bağlı köşədə yazaraq işgəncə şikayətləri araşdırılmadığına görə Avropa Məhkəməsinə üst tutub. Digər iş Məğrub Bədəlli barəsindədir. Ona qarşı 2010-cu ilin dekabrında Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə cinayət işi başladılıb. Səbar rayon polis idarəsinin 39-cu polis bölməsində əməkdaşları tərəfindən zorakılığa məruz qalıb deyə vəkil bildirib. Bakı Apellyasiya Məhkəməsində Nida Vətəndaş Hərəkatının üzvü Heydər Əliyevin heykəlini yazdıqdan sonra həbs olunan Qiyas İbrahimovun apellyasiya şikayəti üzrə növbəti məhkəmə iclası keçirilib. Hakim Vüqar Məmmədovun sədrliyə kesilən iclasda Vəkil Elsin Sadıqov çıxış edib. Bildirib ki, Qiyas İbrahimov gözlərindəki problemlərlə əlaqədar saxlanıldığı bir sayılı Bakı İstintaq Tərsixanasının rəhbərliyinə müraciət edib. Lakin ondan müayinə üçün məhkəmənin razılığını istəyiblər. Sadıqov məhkəmədən xahiş edib ki, tərsixanaya razılıq məktubu göndərilsin. Məhkəmə vəsatəti təmin etməyib. Hakim deyib ki, qanunvericilikdə bu cür məsələlərə görə hakimin razılıq məktubu nəzərdə tutulmayıb. Elçin Sadıqov daha sonra digər vəsatətlərlə çıxış edərək deyib ki, Qiyas polis idarəsində işgəncəyə məruz qaldığını, törətmədiyi cinayəti boynuna almağa məcbur edildiyini deyir. Məhkəmə isə gənc fəal barəsində hökm sıxaran zaman işgəncələrlə əldə olunmuş sübutlara əsaslandığı üçün həmin hökm qanunsuzdur. Vəkilin Nərmanov rayon polis idarəsindən kamera görüntülərinin alınması barədə də vəsatət verib, həmin vəsatət də təmin edilməyib. Qiyas İbrahimov isə gözlərindəki problemlərlə əlaqədar məhkəmədən vaxt istəyib. Buna görə məhkəmə iclası mayın 31-nə təxirə salınıb. Qiyas İbrahimov və Bayram Məmmədov ötən il mayında Heydər Əliyevin heykəlinə Qul bayramınız mübarək şüarı yazdıqdan sonra həbs ediliblər. Onlar barəsində 10 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilib.